Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Azərbaycana gələcək və Bakıda Türkiyə-US oyununu izləyəcək. Bu barədə Türkiyə Prezidenti Ədalət və İnkişaf Partiyasının parlamentdəki fraksiyasının iclasında bildirib. Rəcəb Tayyip Erdoğan Bakıya səfərindən sonra Şuşaya gedəcəyini açıqlayıb. Azərbaycanın başkenti Bakü'ye geçerek İlham Aliyev kardeşimizin misafiri olacağız. Ve oradan Şuşa'ya geçeceğiz. İşgalden kurtarılan Azerbaycan şehirlerinden biri olan Şuşa'ya ailece giderek hem resmi görüşmelerimizi gerçekleştirecek hem de çeşitli ziyaretler yapacağız. Dost ve kardeş Azerbaycan'ın işgal altındaki topraklarının ülkemizin de desteğiyle kurtarılması Ermenistan başta olmak üzere bölgedeki tüm taraflara yeni bir dönemin kapılarını açma şansı vermiştir. Qeyd edək ki, iyunun 16-sında Bakıda Avro 2020 çərçivəsində Türkiyə-US maçı keçiriləcək.